Xanımlar arıqlamaq üçün müxtəlif çəkə zatdığı iddia edilən kofi və çay kimi arıqlama vasitələrindən istifadə edir. Lakin bu məhsullar qaraciyərdə ciddi fəsadlar yaradır. Mövzu ilə bağlı STV xəbərin qonağı gastroenterolog hepatolog Türkan Alyarova danışıb. Hamısında çox zərərli maddələr var, hansı ki bəzilərinin tərkibində yəni artıq qadağan olunmuş maddələr var ki, arıqlama effektini o dərman o maddələr verir. Yəni insanlar bunu çox rahatla qəbul edir ki, hansı bunlar mədə xərçənginə belə aparıb çıxarda bilirlər. Kusuram doktor, ürəyim bulanır, özümü yaxşı hiss eləmirəm. Mədəmi yoxlatmaq istəyirəm. Biz xəstənin mədəsini yoxlatdıq. Təbii ki, sedasiya altında elədik. Xəstə evə getdikdən sonra xəstənin vəziyyəti kəskin şəkildə pisləşmişdi. Xəstə artıq, yəni reanimasiya qaldırılacaq bir hala qalmışdı. Yəni sonradan məlum olub ki, xanımdır, yəni orta kilolu bir xanımdır. Sonradan məlum olub ki, xanım uzun müddətdir arıqlama dərmanı qəbul eləyir. Həkim heç bir həkim nəzarəti olmadı. Rəfiqəsinin tövsiyəsi ilə bir arıqlama dərmanını qəbul eləyibdi. Sən demə zaten xəstə bizə gəldiyi zaman toksik hepatitdən əziyyət, artıq qaraciyərdə bir hepatit yaranıbdı. Yəni toksik hepatit də o arıqlama dərmanının fonunda və istər istəməz, yəni o sedasiyada verdiyimiz üçün, o sedasiyada verdiyimiz maddə qaraciyərdə parçalanır. Onun elə bir ziyanı yoxdur. Hepatoloq həmçinin enerji içkilərinin orqanizmdəki təsirlərindən bəhs edib. Onların hamısının tərkibində müxtəlif kimyəvi maddələr var. Hansı ki orqanizmdə, yəni tükətilməsi orqanizmdə kifayət qədər, yəni mənfi təsir fəsadlara yol aça bilir. Düzdür, təbii ki, indi ayda ildə bir dəfə bir energetik içkinin içilməsi, yəni bu xəstənin qaraciyərini həmən piyləndirməyəcək o heç. Amma yəni elə insanlar var ki, bundan deyir doktor, mən hər gün bir energetik içki içməsəm, yəni özümü yaxşı hiss eləyə bilmirəm, özümü pis hiss eləyirəm bir energetik içməsəm. Mütəmadi şəkildə bunların istifadəsi sürəkli qaraciyəri o energetik içkinin tərkibində olan kimyəvi maddənin təsirinə məruz qoyur. Yəni əgər qaraciyərdə əlavə olaraq başqa bir proses də varsa, bir piylənməniz də varsa və yaxud da ki bir virusdan əziyyət çəkirsinizsə, virus hepatitindən əziyyət çəkirsinizsə və uzun müddətli o kimyəvi maddənin təsiri ilə yanaşı onsuz da biz istəsək belə bizim yəni qəbul etdiyimiz qidaların hamısı tam təmiz deyil. Hər dərman qəbulunda həkim nəzarəti olmalıdır. Çünki qaraciyərinizdə hansı prosesin getdiyini bilmirsiniz deyə Türkan Alyarova bildirib. Emosiyalarımızın sağlamlığımıza çox böyük rolu var. Bu sözləri STV xəbərin qonağı nevroloq-osteopat Məmmədova Aygün müsahibəsində deyib. İnsan orqanizmi həm fiziki, həm də ruhun birləşməsindən, vəhdədindən təşkil olunub. Ola bilməz ki, ancaq insanın fiziki halı, yəni orqanizmdə hər hansı bir orqan zədələnib, ona görə xəstələnir. Bizim emosiyalarımızın da bizdə xəstəlik törətməsində çox böyük rolu var. Hətta qeyd edərdim ki, ilk növbədə insanın emosiyaları zədələnir. Buna həm xarici faktorlar, həm daxili faktorlar səbəb ola bilər. Havada olan müxtəlif dəyişiklik, yağışın, günəşin çıxmağı, küləyin olması, nəmişliyin olması, quraqlığın olması. Nevroloq ruh halının dəyişməsinin orqanizmdə yaratdığı fəsadlardan da danışıb. Hər hansı bir orqanda qan dövranının pozulması, durğunluğun yaranması, iltihabın əmələ gəlməsi, bunlar hər biri tədricən insan orqanizmdə xəstəliklər törədir. Ən çox, məsələm üçün, qaraciyər meridianı və yaxud da qaraciyərin orqanı üçün insanlarda qəzəb və aqressiyanın olmasıdır. Əgər hər bir insan tez-tez qəzəblənirsə, iş şəraitində tez-tez əsəbləşirsə, aqressiya halı yaranırsa və bu tədricən bizdə qaraciyər orqanında, öz kisəsində müxtəlif xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Və yaxud da qorxu hissi, həyəcan, bunların özü ətraflarda soyuqluq və böyrək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Hədsiz dərəcədə sevinç. Sevinç çox böyük, gözəl bir hissdir. Amma hər bir şey tarazlıqlı olanda gözəl olur. Əgər sevinç hissimiz hədsiz dərəcədə çoxdursa, bu bizdə arterial təzyiqi qaldıraraq ürək infarktına, ürək xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Və yaxud da daima qəmgin olmaq, nəyisə qorxu təlaşı keçirtmək, kimisə fikirləşmək, nəsə olacağından təşviş keçirtmək tədricən bizə nəfəs almanın səhtləşməsinə, ağciyərlərdə durğunluğa, ağciyər asmasına belə gətirib çıxartmış olur. Sonda həkim qeyd edib ki, problemləri qayğıya çevirmədən həll etmək sağlamlığın ən doğru formuludur.
Cərrah uşaq vaxtı 26 qəpik udmuş adamı xilas edib. Rostov vilayətinin Səhiyyə Nazirliyinin məlumatına görə, Xerson vilayətində Rostov Dövlət Tibb Universitetinin cərrahı İvanovka kəndində təcili əməliyyat keçirib. Xəstənin mədəsindən 26 qəpik çıxarılıb. Xəstə mədə qanaxması ilə xəstəxanaya yerləşdirib. Rostov həkimləri köməyə gələrək ambulator və tibbi müayinələr həyata keçirib. Cərrahın sözlərinə görə xəstə 3 litr qan itirdiyinə görə vəziyyəti pisləşib. Məlum olub ki, xəstə hələ uşağı 5 rubl ölçüsündə qəpi yudub. Əməliyyat uğurla başa çatıb. Amerika Birləşmiş Ştatlarının alimləri təmizləyici məhsulların autizm və dağınıq sklerozun inkişafına səbəb ola biləcəyini müəyyən edib. Hamam və döşəmə təmizləyiciləri, yuyucu tozlar, kapsullar, gellər və spreylər bunların hamısının demək olar ki 20% beyin hüceyrələrini öldürür. Təmizləyici məhsulların tərkibindəki zəhərlərin də sinir sisteminə zərər verdiyi sübut edilib. Onlar həmçinin otoimmun xəstəliklərinin yaranmasına da səbəb ola bilər. Tozcuqların ortaya çıxması ilə allergi xəstəliklərdə artım müşahidə olunur. Evdə qurudulmuş geyimlər də bu xəstəliklərə səbəb olur. Mütəxəssislər yazın gəlişi ilə allergi xəstəliklər barədə xəbərdarlıq edib. Doktor Hikmət Yurdakul deyib ki, yuduğunuz paltarları açıq havada qurutmayın. Havada uçan tozcuqlar paltarlarınıza yapışıb geyindiyiniz zaman allergiyanızı tətikləyə bilər. Həmçinin doktor mövsümü olaraq artan yaz allergiyası haqqında məlumat verib. Polen allergiyası daha çox irsi allergik xəstəlik olduğuna diqqət çəkən Yurdakul bu müddət ərzində orqanizm zərərsiz olan bir maddəyə qarşı həddindən artıq müdafiə reaksiyası göstərir. Ən çox görülən simptomları isə burunda qaşınma, axıntı və ya tıxanma, asqırma, qaşınma və ya sulu gözlər, damaqda, burunda və ya qulaqda qaşınma. Polen allergiyası zamanla allergik asmaya çevrilə bilər deyə doktor vurğulayıb. Bel ağrısı zamanı uzanmağa, hərəkətliyinizi məhdudlaşdırmağa ehtiyac yoxdur. Bu barədə həkim-nevroloq Oksana Avdiyenko məlumat yayıb. Çox vaxt bel ağrısı olan insanların ilk istəyi rahat uzanmağa, yer tapmaq və ağrı keçənə qədər bu vəziyyətdə qalmaqdır. Həkimin sözlərinə görə bu düzgün deyil. Bəziləri bellərini qorumaq üçün hərəkətlərini məhdudlaşdırır. Əslində, həm kəskin, həm də xroniki ağrılar üçün istirahət tövsiyə edilmir. Ağrı arxa əzəllərin həddindən artıq gərginliyindən qaynaqlanırsa, yükü biraz azalda bilərsiniz. Həkimin sözlərinə görə fiziki fəaliyyət emosional stresi azaldır və bu, xroniki ağrıların müalicəsində ənənəvi terapiyanın təsirini demək olar ki, 2 dəfə artırır.